Son zamanlar ermənilər tərəfindən atəşkəsin pozulması hallarının çoxalması Azərbaycanın müharibə şəraitində olduğunu bir daha sübut edir. Bu da gənc nəsli məsələ ilə bağlı maarifləndirməyin əsas olduğunu təsdiqləyir. Bütün bunlar isə hələ uşaq yaşlarından həyata keçirilməlidir, xüsusilə də orta məktəb vaxtlarında. Buna görə də ümumi təhsil müəssisələrində hərbi dərslərin əyani olaraq daha dərindən keçirilməsi və mənimsədilməsi əsas şərtdir. Fənnin tədrisinin əsas məqsədi birinci növbədə ölkənin müdafiəsinə gəncləri indidən psixoloji cəhətdən hazırlamaqdır. Bu fən vasitəsilə vətəni müdafiə etmək üçün hərbi hazırlıq keçirilir, məlumatlar verilir. Gənclər adi hərbi silahlarla da tanış olurlar. Lənkəranda üst tutduğumuz məktəblərdə şagirdlərin hərbi dərslərdən öyrəndiklərini biz də öyrənməyə çalışdıq. Məktəbinizdə, yəni hərbi dərslərin keçirilməsi sizi qane edirmi? Xeyr, qane etmir. Şərait yoxdur hərbi dərslərin keçirilməsi üçün. Qane etmir. Buna səbəb nədir? Yoxdur heç. Heç nə yoxdur. Xeyr, qane etmir, çünki buna şərait yoxdur da. Hərbi dərslərin keçirilməsi üçün şəraitin yetərincə olmadığını sözü gedən fənni tədris edən müəllim də təsdiq etdi. Bir günləri məktəbdə tam hərbi dərslər texniki vasitələrlə, əyani vasitələrlə təmin olunmayıb. Əvvəllər bizdə silah olmasına baxmayaraq bu günləri bir dənə silah belə tapa bilmirik. Və beləliklə də biz özümüz qalmışıq elə bir çarəsiz vəziyyətdə ki, yəni uşaqları heç olmasa o plakatlar, stendlər vasitəsilə silahları uşaqlara öyrədə bilək. Yəni onlar müəyyən bir silahları heç olmasa görə bilsinlər. Müharibə şəraitində yaşadığımız bir vaxtda orta məktəblərdə keçirilən hərbi dərslərin keyfiyyətinin yüksəldilməsinə və bu sahədə konkret addımların atılmasına böyük ehtiyac var. Hərbi hazırlıq dərslərində şagirdlər təkcə silahlardan istifadə qaydalarını öyrənməməli, eyni zamanda vətənə bağlılığını artırmalı, onu müdafiə etmək borcunu öz üzərinə götürməlidir. Nurani Tərlanqızı, Şahin Mirzəyev, Lənkəran.